Dəvələrin qızmar səhra şəraiti üçün xüsusi yaradılmış bədəni. Dəvələr dünyanın ən isti şəraitinə tab gətirən maraqlı heyvanlardır. Dəvələrdən əsasən səhralarda minik vasitəsi kimi istifadə edirlər. Səhralar çox geniş qumsal sahələrdir və burada temperatur 50 dərəcəyə çatır. Dəvələr 50 dərəcə istidə kilometrlərlə yol gedə bilirlər. Hətta günlərlə su içmədən yaşayırlar. Dəvə içdiyi suyu bədənində uzun müddət saxlayır, bundan lazım olanda istifadə edir. Üstəlik, səhrada qidalanma problemi var. Çünki səhra quraq yeridir və heç bir bitki yetişmir. Ancaq kaktus və tikanlı bitkilər yetişir. Dəvənin ağzı və dodaq quruluşu o qədər möhkəmdir ki, dişlədikdə ayaqqabı altlığında deşə bilər. Bu səbəbdən tikan kimi qidaları asanlıqla yeyir və beləcə səhrada ac qalmaqdan xilas olur. Bundan əlavə dəvələrin dərisini örtən sıx tüklər onları yandırıcı istidən qoruyur. İndi isə dəvələrin ayağına baxın. Allah dəvələrin ayaqlarını belə böyük yaradıb. Çünki dəvələr səhra qumlarının üstündə yeriyirlər. Böyük ayaqları sayəsində ayaqları qızmar quma batmır. Habelə dəvələrin ayaqlarının altındakı dəri də çox qalındır. Beləcə, dəvələrin ayaqlarının altı yanmır. Səhrada tez-tez qum fırtınaları olur. Bu fırtınalardan dəvələrin gözündəki iki qat kirpiklər iç-içə keçir və dəvənin gözlərini qoruyurlar. Allah hər canlını yaşadığı mühitə ən uyğun xüsusiyyətlərlə yaradıb. Allah çox güclüdür və sonsuz elm sahibdir. Ona görə hər şeyi qüsursuz yaradır. Allah Quranda dəvəni yaratdığını belə bildirir. Qovulmuş şeytandan Allaha sığınıram. Məyər dəvəyə baxmırlar ki, necə yaradılmışdı.